Bugün her qarışı, her daşı torpağı tarixi adı olan müqəddəs Şuşa torpağındayıq, Şuşadayıq. Ve Bülbülün ev muzeyindeyik. Səfər yay məktəbinin iştirakçıları ile bir aradayıq. Ve Azərbaycan ordusunun, Azərbaycan əsgərinin gücüdür sayısıyla. Bugün bu torpaqlarda yenidən Azərbaycan bayrağı dalğalanır ve Azərbaycan müziği səslənir. Azərbaycan himni ifa olunur. Ve Azərbaycan deyilir. Sevinç Hanım, bu günkü tədbirimizle bağlı istəyərdim ki, kısa bir məlumat verəsiniz. Bugün dövlət, qeyri-hökumət təşkilatlarının dövlət dəstəyi agentliyinin dəstəyi ilə Zəfər Şəhid Ailələrinin Dəstəyi İctimai Birliyinin üzvü olan şəhid övladlarının bir qismi Şuşada təlimlərin yekunu olaraq, Zəfər Yay Məktəbinin yekunu olaraq bağlanış mərasiminə hazırlaşırlar. Gördüyünüz kimi musiqi qrupumuz artıq Bülbülün ev muzeyində Azərbaycan xalq artisti Samir müəllim Cəfəroğluna öz performansını nümayiş etdirir. Sabahçı yekun konsertə hazırlaşırlar və əminəm ki, bu gün şəhidlərimiz olacaqdır. Onların övladları Şuşaya əlboş gəlirlər. Onların övladları Şuşaya öz məhsullarıyla, yaradıcılıq məhsullarıyla gəliblər və sabah biz bunun şahidi olacağıq. Bəli, biz o şəhidlərimizə borcluyuq ki, bugün bu torpaqlarda yenidən Azərbaycan musiqisi səsləndirilir, Azərbaycan himni səsləndirilir və ümumiyyətlə bütün bu işğaldan azad olmuş torpaqlarımızda Azərbaycan bayrağı dalğalanır. Biz onlara da gurur duyuruq. Təşəkkür edirik. Təşəkkür edirik. Sağ olun.